Hörmətli izləyicilərimiz, Sırdalanda Nazlı Qızoğlu arxasında belə bir iki otaqlı həyət evimiz çıxıb satışa. Balaca həyəti var. Yəni həyəti balacadır, ev iki otaqlı, tam təmirli evdir. Kupçalıdır. Böyük otaqdır. Tam təmirdən çıxıb. Kupçası var, iki otaq, bir mətbəx, bir hamam tualetdir. Burada mətbəxidir. Suyu, qazı, işığı, kanalizasiyası, hər şey var. Tam mülkiyyət kupçalıdır, bu hamam tualetidir. Bir yerdə. Həyətin üstü navesdir. Qiyməti 30 min manatdır. Ev kupçalıdır. 30 min manat. Su, qaz, işığı daimi. Tam təmirli kupçalı. Xırdalının girəcəyində Nazlı Petrovun arxasında.